Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Novxanıda, Novxanı bağlarında 10 kisotun içində inşa edilmiş şəxsi bir həyət evinin satışa çıxıb, bağ evi deyək. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin. Buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, yenə qeyd edirəm. Evin kupsası 10 kisotun içində inşa edilib. Həyətində 100-ə yaxın bar verən ağaclardır. Gördüyünüz kimi, bax bura tut ağaclarıdır, nar ağaclarıdır. Bura giriş darvazasıdır. Hörmətli izləyicilər, sadəcə bu evdə neçə ildir yaşayış yoxdur. Demək olar, ev əsaslı təmirə ehtiyac var. Demək, indi evin içində ətraflı sonunda çəkəcəm. Amma həyəti ilə birinci tanış olağın. Bura həyət yanı sahəsidir. Ev, demək, bağ evi hüdbür yerdə. Dəniz panorama olan bir ərazidə yerləşir. Yeri yaxşı yerdədir. 12 sosun içində 100-ə qədər bar verən ağaclardır. Ətraflı çəkirəm. Gördüyünüz kimi evin həyətin, yəni ağaclarıdır. Demək olar, bütün ağacları hamımızı bar verir, hörmətli izləyicilər. Buradan da evin arxa tərəfdən xarici görünüşüdür. Yenə qeyd edirəm, ev kupçalıdır. Hörmətli izləyicilər, indi keçən evin proyekti ilə tanış olağın. Ev hündür, kürsülü, 3 otaqlı evdir. Evdə yaşayış olmadığına görə evə əsaslı təmir lazımdır. Burada torpağın sotu minimum 10.000 manatdır. Yəni 12 sotdur. İndi çıxağın evin içindən də tanış olağın. İndi ətraflı yenə dəniz sahəsində yerində göstərəcəm. Baxın, bax, villalar olan ərazidə yerləşir, yaxşı yerdə yerləşir, hündür ərazidə yerləşir. Buradan ətraflı həyəti yenə də hündür belə çəkirəm. Buradan balkonudur, yəni burada oturub rahat istirahat eləmək üçün əlverişlidir. Hörmətli izləyicilər, bax gördüyünüz kimi, bax dənizə yaxındır, bax. Çəkirəm, yaxınlaşdırım. Dənizin düz havası burada. Yenə qeyd edirəm, ev təmirəyə ehtiyacı var. Keçən indi buradan evin proyekti ilə tanışırlağın. Ev monolitlə inşa edilib. Demək, ayaq altı demir ol monolitdir. Bura girən kimi bir xoldur. Buradan sağ tərəfdə burada bir geniş yataq otağıdır. Baxın, evə əsaslı təmirə ehtiyacı var. Evdə neçə ildir yaşayış olmadığına görə demək olar, evin təmirə ehtiyacı var. Burada yenə də bir yataq otağıdır. Kim bu evi, müştərilərdən kimsə alsa, bu evə həqiqətən təmir eləməlidir, mütləq. Bura mətbəx hissəsidir. Demək olar, evin üstü də atma beton monolitlərdəndir. Burada da yenə bir əlavə bir yataq otağı var, hörmətli izləyicilər. Demək, otaq, ev başına yaxa əsaslı təmir olduğu üçün ətraflı çəkirəm ki, yenə ev haqqında dəqiq məlumatlarınız olsun. Demək, bu xoldan da, dəhlizdən də buradan birbaşa, burada bir hamamdır. Hamamda təmirə ehtiyacı var. Burada da sanitar qovşağıdır. Gördüyünüz kimi buranın da təmirə ehtiyacı var, hörmətli izləyicilər. Əslində bura indi bağ evi kimi olub, yenə də bağ evi kimi də satılır, hörmətli izləyicilər. YouTube-da Sesalanmaş kanalına daxil olun, videolar bölməsinə də oradan əlavə daxil olursunuz. Yuxarıda videolar bölməsi var. Videolar bölməsinə daxil olunursa da orada istədiyiniz qiymətə evləri izləyə bilərsiniz. Həm də
koduna bakmak siz nəzərdən yaddan çıxmasın, hörmətli izləyicilər. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Hörmətli izləyicilər, demək kim evlərini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlayın, birbaşa evlərinizi satmağına köməklik eləyə bilərik. Burada yenə həyətiyyəni sayın, ətraflı yenə çəkirəm. Bu evin start qiyməti 145 mindir, 10-30 içində kubzalı. Evə də əsaslı təmir lazımdır, hörmətli izləyicilər. 145 min start qiyməti. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Amin. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, yəni aşağı yerdə var endirim olmağına. İndirim olacaq.